Azərbaycanda son 7 ildə buzlaq sahələri orta hesabla 18% azalıb. Son illərdə ölkəyə daxil olan su ehtiyatlarında da azalma müşahidə edilir ki, bu da 18-20% civarındadır. Bu fikirlər su idarə etmə sistemlərinin iqlimə dayanaqlı kənd təsərrüfatında rolu COP29 dəyirmi masa müzakirələri mövzusunda keçirilən tədbirdə qeyd edilib. Bildirilib ki, bugün iqlim dəyişmələrindən ən çox əziyyət çəkən sahələrdən biri kənd təsərrüfatıdır ki, bu da dolayısıyla fermerə təsir edir. Azərbaycanda son 5 ildə 38,2 min hektar ərazidə suvarma sistemlərinin qurulmasına 93,3 milyon manat subsidiya ayrılıb. Kənd təsərrüfatı nazirinin müavini İlham Əqqədimova su idarə etmə sistemlərinin iqlimə dayanıqlı kənd təsərrüfatında rolu COP29 dəyirmi masa müzakirələri mövzusundakı tədbirdə qeyd etdi ki, su ehtiyatlarından səmərəli istifadə və iqlim dəyişikliklərinə uyğunlaşma sektorun davamlı inkişafı üçün həlledici addımdır. Bu istiqamətdə fəaliyyətlər COP29 zamanı noyabrın 19-unda keçiriləcək Ərzaq Kənd Təsərrüfatı və Su Günündə təqdim ediləcək Harmoniya təşəbbüsünün əsas hədəflərindən biridir. Bugünkü fermerimizə olan çağırışımız ondan ibarətdir ki, suyun səmərəli istifadəsi üçün idarə edilə bilən su sistemlərindən istifadə edilsin. Çünki ənənəvi suvarmada bildiyimiz selləmə suvarma ilə biz torpaqlarımızı da körlüyürük və körlənən torpaqlar isə bizə məhsul, daha az məhsul verir, bəzən isə məhsul vermir. Son illər iqlim dəyişiklikləri kənd təsərrüfatı sahəsinə ciddi təsir göstərir. Bu, hətta ölkəmizin su ehtiyatlarının 15% azalmasına səbəb olub. Növbəti illərə bu proqnozlar daha da kəskinlik və azalma davam edəcək. Bu dəyişikliklər həm kənd təsərrüfat bitkilərinə, həm də heyvandarlığa mühüm təsirlər göstərir. Bu baxımdan bitkiçilik və heyvandarlıq sahəsi üzrə iqlim dəyişikliklərinin uyğunlaşma məqsədi ilə konkret fəaliyyətlər həyata keçirilməlidir. Azərbaycan su ehtiyatlarının idarə edilməsində mühüm addımlar atıb. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO-nun Azərbaycandakı nümayəndəsi Muhammad Nasarın sözlərinə görə, hökumətin atdığı mühüm addımlardan biri də ölkədə su komissiyasının yaradılmasıdır. Hazırda dünyada su ehtiyatları azalır. Bu da bir çox ölkələrə təsir göstərir. Biz iqlim dəyişikliyi, temperaturun artması fonunda sudan daha dayanıqlı şəkildə istifadə etməliyik. Bu həm də kənd təsərrüfatının dayanıqlı olmasına təsir edəcək. Bu həm də gələcək nəsillər üçün su ehtiyatlarının əlçatan olmasını təmin edəcək. Biz daha az sərf edib, daha çoxunu istehsal etməliyik. Azərbaycanda suvarılan sahələrin 88%-nin su təminatı yerüstü mənbələr hesabına ödənilir. Yalnız 180 min hektar sahənin suvarılmasında və içməli məişət məqsədləri üçün yeraltı sulardan istifadə olunur. Tədbir əsnasında o da qeyd edildi ki, hazırda Kür çayının aşağı axınında su səviyyəsinin aşağı olması müşahidə edilir. Artıq Kür çayı dənizə deyil, dəniz Kür çayına axır. Bu deməkdir ki, Türkiyə ərazisində başlayan Kür çayı Neftçala rayon ərazisində dənizlə qovuşa bilmir. Bu, zamanla su resurslarımızın azalmasına səbəb olacaq. Bundan başqa, Xəzər dənizinin səviyyəsi əsrin sonuna qədər 6 metrə qədər azala bilər. Son 30 ildə Xəzər dənizinə gedən çayların səviyyəsi də azalıb. Məleyin Qlablı, Sənan Kərimli, ATV Xəbər.